Şəkidə 14 yaşı yeniyetmən intihar edib. Oxudkən sakin 14 yaşlı Elgün Məmmədli bu hadisəni gecə saatlarında reallaşdırıb. Yaxınları söylür ki, Elgün anası və 10 yaşlı qardaşı ilə birlikdə kəndlərindəki evlərində yaşayıblar. Atası 6 il öncə Rusiya Federasiyasında avtomobil qəzası zamanı dünyasını dəyişib. Qonları və qonşuları arasında sakit təbiətli uşaq kimi qəbul edilən Elgünün son vaxtlar mobil telefondan daha çox istifadə etdiyi də məlum olur. Sosial şəbəkələrdən istifadə edən Elgünün əsas məşğuliyyəti isə internet oyunları olub. Allah, mən telefonu biləm ki, telefonla oynayırdı, eləyirdi. Mən internetə girdi, 20 dolaşına qəbərim yoxdur. 8-ci sinifdə oxuyan uşaqdır. Yani ne oldu, ne tarı oldu, təəccüb oldu, olmadı bir anasıdır, bir qardaşı, bir özləriydi. Ayrı bunlar, babası ayrı, nənəsi ayrı. Heç mən təəccüb gözləmlə bulardım. Özdə bir gün, iki gün qabağa zəng eləmişəm, danışmışam, eləmişəm, yaxşı yox, yaddı. Həftə bir dəvə də xəstəyəndə, heç gəlməyəndə həftə bir dəvə gəldi, iki dəvə, bir dəvə həftədə gəlirdi. Mən zad eləyib nədir? Nə bilim ki, nə olacaqdı. Bir gün qabağa zəng eləyib danışmışdım. Balacası ilə o dedi ki... Nə danışmışdı? Nə qarşı oldu. Zədə son zəngə gəyəcək. Son zəngə getmişsinizmi? Dedi, getmişəm. Qardaşın da getdimi? Dedi, ha, getmiş o ikimiz də. Heç şey dəqiq o. Son üç günü bilməm, getdim şəhərə özüm üçün. İşim vardı. Qayıdıb gələndə zəng elədi, çabıracaq bu tərəfə. Gəldim, gördüm ki, bu hadisə oldu. Ana da deyir ki, axşam demişəm, biz babası ilə gəyəcəkdir. Maşın oynayır. Peki maşın oynuyordu? Bəli. Başqa sosial şəbəkəyə girirdi, Facebook-a, Instagram-a? Yox, bir dənə WhatsApp-a girirdi. Facebook-da da var axı ki? Qaqaşım, ha, Facebook-da var. Gecələr neçəyə qədər telefonla oynuyordu? Ona, 12-yə kimi. İntihar üçün qapalı məkan seçən Elgünün yalnız bir fikri olub, o da tezliklə bu həyatdan köçmək. Amma görünür, ömrünün son anında o yaşamağın nə qədər gözəl olduğunu dərk edərək həyatda qalmağa çalışıb və boğazına doladığı kəndirdən qurtulmaq istəyib. Hadisə şahidlərinin sözlərinə görə meyit aşkar edilərkən qolları və boğazı qan içində olub. Hələ yeniyetməlik dövrünü yaşayan 14 yaşlı Elgün düşünməyərək atdığı addımla geridə gözü yaşlı ana və 10 yaşlı qardaş qoydu. Bir də sirli baxışlarla dolu bu foto şəkilləri. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Şəki.